jurnalist Sadıqov, Əfqanın anasıyam. Sadıqova hürlisə. Mənim oğlumu niyə görə? Mənim oğlum Sumqayıt İcra Hakimiyyətinin saxtalıqların yazırdı. Sumqayıt İcra Hakimiyyəti mənim oğluna neçə pul rüşvət təklif eləyib, oğlum götürmür. Gördü, yox, nə rüşvət götürmür, haqsızlıqları da, nahaq işləri, saxta işləri yazır, biabr eləyir. Sumqayıt İcra Hakimiyyəti başqa nazirlərlə quruma qurub, Əfqanı şərriyib, tutdurublar, tora salıb tutdurublar. Əfqanın xəbəri olmadan, Əfqan rüşvət almayıb, Əfqan əyərləri rüşvət alıbsa, düz-düzünə açılsa məhkəm olaydı. Məhkəm olaydı, ağız qaraz bəlli olaydı. Yoxsa Əfqanı sən tut, tora sal, kimlərinsə əli ilə yalana zəng elə, zəng elə, zəng tutdur, həqiqə bura söhbətə tutdur, apar gələn. Üstünə də gələ onun ailəsinə, körpə ikilən qız uşağı var, evə gir gələn. Nə zaman? Demokratiyadır bura. Azərbaycan demokratiya yoxdur. Gəl gir, yoldaşının, Əfqanın kompüterini götür. Qızı dərs hazırır, dərs hazırladığı kompüteri götür. Arvadın əlindən telefonu al, evin axtar gir. Bu soyğunçılıqdır. Əfqan nə eləyib? Əfqan hökumətə qarşı nə eləyib? Əfqan bu hakimiyyəti xalqı, hakimiyyəti qoruyur. Əfqan xalqına bağlıdır. Əfqan hakimiyyətə, vətəninə bağlıdır. Əfqan əyərləri rüşvət alsaydı, gedərdi xaricdə işləyərdi. Xaricə onu nə qədər təklif elədilər, getmədi. Mən dedi, öz vətənimi qoyub, heç yerə getmirəm. Mən öz vətənimdə yaşayacam. Haqsızlıqları yazacam. Yazıq da ölbü xalq. O qədər haqsızlıqlar eləyirlər. Yalvarırlar, deyirlər buna, və bu neyləsin? Bu da yazır atır. Niyə haqsızlıqları, saxtalıqları yazıb atan, niyə sizə sərf eləmir? Niyə acığız gəlir? Niyə şərhib tutur səhqanı? Niyə? Açıq məhkəm eləyin. Əm rüşvət alıbsa, açıq məhkəm eləyin, ağızına qaraz bəlli olsun. Düz əri yerini tapsın. 2017-ci ildə Əfqan Sadıqov Cəlilabad rayon icra hakimiyyəti tərəfindən şərlənmişdi. O zaman da həbsdə olmuşdu. O həbsdən sonra Əfqan dəfələrlə inzibati qaydada həbs olunubdu, sutkalıqda olubdu. Amma bütün bunlara baxmayaraq o heç bir zaman fəaliyyətini dayandırmayıb. Hər zaman fəaliyyət göstəribdi və ona müraciət olunan bütün müraciətləri işıqlandırıbdı. Bütün şikayətçilərin müraciətlərini. Son vaxtlarda ən çox yazdığı, yəni vətəndaşların şikayətlərlə bağlı Sumqayıt şəhərindən olubdur və ən mühümü bunu mən qeyd edim ki, Bəybala Hüseynovun oğlunun qətlinlə bağlı. Bakı şəhər sakini Bəybala Hüseynov dəfələrlə Əfqan Sadıqova müraciət edibdir. Öz oğlunun problemlə bağlı, onun oğlunun qətlinlə bağlı Əli Nağıyevi ittiham edirdi və bununla bağlı dəfələrlə Əfqan Sadıqov onun fikirlərini, onun çıxışlarını özü qələmə almışdı və bununla da video müraciətləri olmuşdu. Bütün bunlardan sonra Əfqan Sadıqov, yəni bunu mən bilirəm, bunu bilənlər də bilirlər ki, hədəfə gəlmişdi və o hədəf, bu hədəf, yəni bu günə qədər onun haqqında çox qara yaxmalar, yəni bu kampaniyalar başlanmışdı və Sumqayıt şəhər icra hakimiyyətinin əlindən və məhz Əfqanın fəaliyyətinə görə, bax Əfqanın yazılarına görə sonda onu bax bu cür şərlədilər. Və mən qeyd edeyim ki, bu şərdən başqa bir şey deyil. Sırf Əfqan Sadıqov bu günlərim həbsdə olmasının səbəbi söz azadlığı, mətbuat azadlığıdır. Əfqanın fəaliyyətindən bağlıdır. Yəni burada başqa bir şey yoxdur. Və bu qara kampaniya siz fikir verdinizsə bütün televiziya kanalları Əfqanı göstərirdi. Məhz onların qurduğu o ssenarini göstərirdi. Çünki onlar bunu əvvəldən hazırlamışdı. Və buradan Sumqayıt şəhər icra hakimiyyətinə bir sual verirəm. Təbii ki, o da sifarişi icra edənlərdən biridir. Əgər Əfqan Sadıqov dəfələrlə Sumqayıt şəhərində nöqsanları qeyd edibsə, yazıbsa, sizin korrupsiya əməllərinizi ifşa edibsə, əgər yalan idisə, niyə siz Əfqan Sadıqovu məhkəməyə vermirdiniz? Bir ildir ona siz rüşvət tələb edirsiniz, ona zənglər olmayan zəngləri zəngilətdirirsiniz, hamıya zəngilətdirirsiniz ki, Əfqan dil tapmaq istəyirəm, dost olmaq istəyirəm, niyə? Əgər siz həqiqətən haqlı idisiniz, verərdiniz Göygöl icra başçısı kimi verərdiniz məhkəməyə, Masallı icra başçısı kimi, Laçın icra başçısı kimi verərdiniz məhkəməyə. Necə ki, onlar vermişdi Əfqanı məhkəməyə, yenə o da fəaliyyətinlə bağlıdır, orada olan nöqsanları yazdığına görə. Ona görə mən qeyd edirəm ki, bu sifarişdir, Əfqan Əli Nağıyevdən yazdığı üçün, yəni onun Bəybala Hüseynovun oğlunun qətlini yerinə yetirdiyi, yəni bunu vətəndaş Bəybala Hüseynov belə iddia edir, onu işığa qələmə aldığı üçün, video müraciətləri olduğu üçün, yəni bu sifarişdir, yəni sifarişdən başqa bir şey deyil.
Bax, həmin işlə bağlı bu günlərim Elçin Məmməd həbsdədir. Hüquqşünasdır da Elçin Məmməd həbsdədir. Niyə Elçin Məmməd həbsdədir? Amma qondarma bir cinayət işi açılıbdır. Çünki Elçin Məmməd bu gün ona görə həbsdədir ki, o da Bəybəla Hüseynovun oğlunun qətlinlə bağlı araşdırma aparırdı və sonda mən onu deyim ki, o Əli Nağıyevi məhkəməyə vermişdi. Və o məhkəmədən sonra Elçin Məmməd onu məhkəməyə verdikdən sonra Elçin Məmmədə belə bir oyun oynanıldı. Belə bir ssenari hazırlandı. Hal-hazırda Elçin Məmməd saxlanılıbdır. Cinayət işi başlanıbdır və o Kürdaxandadır. Yəni bu Əli Nağıyevlə bax yazdığı üçün o da hal-hazırda həbsdədir. Əfqan da zamanında yazıbdı. O da indi həbsdədir. Yəni onu dərhal etsəydilər hamı Əli Nağıyevi ittiham edərdi. Onu dərhal etmədilər ki, heç kim ondan şübhələnməsin. Amma biz artıq bilirik. Çünki bu insanın fəaliyyəti dönəmində ən çox iri buynuzlu məmurlardan biridir ki, bugün ölkədə çox insan onun adını çəkməyə qorxur. Amma Əfqan onun adını çəkdi, onunla bağlı şikayəti dərc elədi. Və bu gün də onun əziyyətini çəkir. Ayın 13-də saxlanılıbdır. Bu gün ayın 24-üdür. Mən hələ Əfqanın səsini eşitməmişəm. Adam hardadır, necədir? Deyirlər Kürdaxandadır. Dünən peridaç aparmışam. Amma adama zəng vurmağa icazə vermirlər. Qanunsuz onun gəlib axtarış aparıblar. Qanunsuz deyəndə məhkəmə qərarını göstəribdir. Amma mənim telefonumu aparmağı heç bir ixtiyarı yox idi mənə məxsus və yanımda heç bir hal şahidi olmayıbdı və bir mesaj da göndərdilər ki, hə, sənin doğum gündür, təbrik edirik. Bu nə deməkdir? Bu hamısı o deməkdir ki, bu sifarişlidir. Sifarişli olmasa mənim doğum günümü niyə təbrik edəsən? Sifarişli olmasa niyə mənə xəbər göndərirsən ki, sənin evdə görüntülərini yayacağıq. Digər nə bilim əxlaqsız videolarını yayacaq. Bu məlumdur ki, siz sifarişli işləyirsiniz və elə bir görüntü və şəkil yoxdur. Bəli, mənim evdən görüntümü yaya bilərsən. Siz bunu bu çirkinliyi edə bilərsiniz. Çünki sifarişdir bu. Sifariş olduğuna görə korrupsiya əməkdaşları gələndə mənə dedilər ki, sən danışsan Əfqanın vəziyyəti pis olacaqdır. Amma o gündən bu günə danışıram. Çünki adamı haqsız yerə siz şərləyib salmısınız həbsxanaya və qara kampaniyanı da çox güclü apardınız. Bütün əlinizin altında olan, sosial şəbəkədə olan bütün saytlar, rüşvətə işləyən bütün jurnalistlər hamısı o qara kampaniyanı verdilər. Başda Dövlət Televiziya kanalı olmaqla. Amma Dövlət Televiziya kanalı deməli ki, mən onun ailəsinə bir müraciət edeyim, onun fikirlərini dərc edeyim. Nəyə görə? Onlar bizim fikirləri dərc etmədi. Niyə? Ölkə tək sizindir. Tank altda qaldı, cavan oğlanlar məhv oldu. Universitet tələbələri öldü. Elə bu saxtalığa görə. Gəlin, qalan bir iki igidləri də, özündən qeyrətli olanı, Azərbaycan qeyrətli olanı da öldürün, şərriyün. Hamısı düşür türməyə. Yaşamaq istəmir, hamısı qaçıb gedir cavanlar xaricə. Qeyrətli olanlar qaçıb gedir xaricə. Burada yaşamaq istəmirlər. Nəyə qaçırdırsınız?